Hikmət Həsənov şəxsən öz işgəncə verdirdi orada. Şəxsən özü işgəncə verdirdi? Bəli, şəxsən özü işgəncə verdirdi Fuad Ağayevlə bir yerdə. Kişiyə, mən buradan açıq deyirəm, heç hərbisi kimi danışmıram. Nə bir Azərbaycanlı vətəndaş kimi, damarımızdan Azərbaycanlı qan axan bir insan kimi kişiyə əli qolu, əli bağlı işgəncə verməz. Sən mən oraya çağırıbsan başqa məsələyə görə. Mən orada sual verir ki, sənin Mingəçevirdə evin var. Sən o maşını nə ilə alıbsan? Mən brigada komanda gələndə mənim şükür Allaha 25 il xidmət edir, 20 ildir xidmət edir. Mən maaşımla və yaxud kimin mən o maşını ala bilmərəm ki. 20 il xidmət edir, mənim bir evim ola bilməz ki. Yəni. Sənin Mingəçevirdə. Deyirəm, cənab general, məni buraya nəyə görə gətiribsiniz? Evə görəmi, maşına görəmi tutubsunuz məni? Bu nə məsələdir? Nə addır da, nə ad qoyursunuz siz mənə? Sizə konkret nə ittiham irəli sürürdülər ki? Güya neynəmisiniz? İttiham irəli sürürdülər ki, korpusun ZT xidmət rəisi Əliyev Aydınla bir yerdə, güya o korpusda mənim briqadamda tankın tisiyasını satıblar və mənə 20.000 pul verib. Tankın tisiyası da ki, indi hərbiçi qardaşlarımız özləri yaxşı bilir. Bunu mən sonra Aydın Əliyevlə maraqlandım, soruşdum. Biz zəng əsasında. O mənə dedi ki, mənim məhkəməmdə, Ramin, bu dedilər ki, tankın tisiyasını Aydın müəllim, siz satıbsınız, nə ağarıbsınız, belə dedim, mənə bir gözdə bir möhtərəm hakim. Tankın tisiyası Yevreylər tərəfindən gəlib, başqa dövlətin nümayəndələri, o tisiyası o baş niyə bərkidirlər. Tankın baş niyə, gərək 9 tonluq baş niyə çıxa, 9 tonluq baş niyə. 30 saatda gecə görmə cihazıdır. Gecə görmə cihazını quraşdırıblar tankın baş niyasının arasına. O hərrəndiysə baş niyə, onunla sərdə olan komandir gecə bütün hər bir yeri görür. Əgər o da zavod tərkibində olmalıdır bu. Bu ön xəttə 9 tonluq baş niyanı nə ilə qaldıra bilərlər, nə ilə çıxarda bilərlər, qurban mənim. Artıq mən briqadanı bir neçə ayda təhvil vermişəm. Axtım, hər bir xidmət rəislərinin qolu, hər bir sənətim. Nətər ola bilər ki, at hallandırda tankı satıblar. Tank spişka korobkasıdır və yaxud digər. Nədir tank? 41 tonluq tank. Və yaxud tankın zavod tərkib. Bəli. Sonra özür istəyirəm. Ümumiyyətlə, hərbi hissədə Müdafiə Nazirinin tank çatışmamazlığı faktı aşkar olmuşdu mu ki, deyirdilər ki, tankı sən satmışsan? Yəni, yoxluyu... Və nətər oldu ki, qurban müəllim, sayda yerində getdi hamısı. Tankın tisiyası da yerində getdi. Tank da yerində getdi. Nə bilim, canım sağ desin. Aydın Əliyev məhkəmənin sədrə deyib ki, möhtərəm hakim, bir dəqiqə icazə olar, mən də bir sual verim. Deyib denən, deyib o tisiyas elə bilirsiniz ki, bir balaca bir şeydir. Nədir o? O zavod tərkibində onu Yevreylər gəlib tutanaq deyib. O, düzəldir. Və bu baş niyə 9 tonu çıxmalıdır, o ondan sonra yerinə qoyulmalıdır. Deyib, mən deyə biləm, o balaca bir spişka korofkası kimi bir şeydir. Bunu açın, buraxın, bunu nə tutursunuz? Bu insanlar da bilmir ki, bu nədir? Bunun mahiyyəti nə olan şeydir? Və bəzi insanlar sonra məni bu adına tutmuşdular. Məni bu adına tutmuşdular ki, sən tankın tisiyasını Aydın Əliyev polkovniyetinə satıb, sana 20.000 pul verir. O söhbət orada hallanmırdı, qurban müəllim. Məni Mingəçevirdə o söhbət hallanmırdı. Mən eşidirdim sadəcə olaraq, orada bəzi yuristlər, müstəsna ki, səni kim gətirib, dedi Ramin buraya. Sən nəyə gəlibsən buraya? Sən, dedim, məni Hikmət Həsənov gətirib buraya. Məni kim, mən oturmuşdum yerimdə. Dedi, sən nəyə gəlibsən buraya? Səni kim gətirib buraya? 10 gün mən qaldım orada. Ayın 20'sindən 21'nə qədər orada qaldım. Və orada mən onlara Hikmət Həsənova dedim ki, məni nəyə görə sən gətiribsən da? Bax, məni ev söhbətinə mi gətiribsən, Mingəçevirdə mənimi? Deyim, əgər mənim Mingəçevirdə evim varsa, götürün sağ verin.
Hədiyyə eləm sana götür, istəmirəm mən onu. Maşındır, mən özüm indiyə qədər xidmət eləmişəm. Briqada komandı gələndə o maşınla gəlmişəm. Sən məni buna görə mi gətirib tutursan? Buna görə mi mən, nə bilim, vətən xaini adlandırırsan? Nə məsələdir bu? Çünki mən düşmənə qan udduran bir insan olmuşam ona görə. Dəfələrlə düşmən arxasında əməliyyat keçmişəm ona görə. Polat Həşimovla yaxınam ona görə. Polat Həşimovla bir yerdə raport yazmışıq ona görə məni tutursan sən. Nəysə Qurban müəllim, 11 gün mən orada qaldım. 11 gün ərzində gəldi. Bir gün Hikmət Həsənov gəldi mənim yanıma. Dedi ki, nə idi dedi. Polad yolu gedirdin sən. Raport yazırdın, eləmi? Gülürdü. Dedim, o işin bu işe nə dəxli var ki? Nə Polad yolu gedirdin? Polad korpusun qərəcə rəisi, mən də brigada komandiriyim. Mənim sənlə xidmət etmək istəmirəm, raport yazmışam. Sadəcə olaraq məni və digər başqa vəzifəyə və yaxud başqa korpusa göndərin. Əgər mənim sənlə xidmətim alınmırsa, biz belə görmüşük da Qurban müəllim. Alınmırsa qardaş, raport yazmışam, məni başqa digər vəzifəyə verin. Başqa korpusa göndərin burada. Mən sadəcə demişdim mən sana göstərəcəm. Mən sana demişdim mən sana göstərəcəm. Bu deməli planlaşdırılmış bir işlərdir. Planlaşdırılmış Qurban müəllim. Başa düşmədim. Sizə qarşı konkret vətənə xəyanət, dövlətə xəyanətlə bağlı bir ittiham irəli sürülmür. Ancaq keçmiş münasibətlərinizi deyil belə. Bu ancaq keçmiş münasibətlərdən söhbət edir ki, sən də mi Polad yolu gedirsən? Biri getdi dedi Şəmkir korpusuna, amma sən gördünmü mən nə qardım? Biri də oradadır, Şəmkir korpusunda dedi. Sən də raport yazırdın onun kimi. Gəldi mənim yanımda dedi o söhbət o. Mən də deyirəm, mən onda cənab general deyirdik da, indi cənab general deyirdik. Mənim bu işə o işə nə dəxli var ki? Məni nə gətirirsiniz buraya? Torpaq satmışam, silah satmışam. Nə iş görmüşəm ki, mənim burada sən gətir, burada adım hallandırırsan, gətirirsən buraya sən məni. Nəyə görə gətirirsən ki? Raport yazmışam ona görə. Poladla münasibətim var ona görə. 25 il ön xəttə xidmət eləmişəm ona görə. Və sən yer dəyişmələr eləyirdin, əskərləri buradan oraya atırdın, oradan buraya atırdın. Mən o işə qarışmırdım, qoymurdum, imkan vermirdim ona görə. Məni dəfələrlə çağırırsan qərargaha. Dəfələrlə gecələr məni qərargaha çağırırsan ki, gəl bu işdən əl çək. Bu işdən əl çək. Nəyə görə əl çəkməliydim mən? Niyə eləməliydim mən onları? Deyirdi, hansı işdən əl çək? Çünki o dedikləri mən eləmirdim. O rüşvətxorluğa mən girmirdim. Qurban müəllim, o rüşvətxorluğa mən girmirdim. Bayaqdan yazırlar, burada sizin əskərləriniz, çavuşlarınız yazırlar burada bayaqdan. Ki o adam təmiz olduğuna görə onu yola vermədilər. Burada yüzdən adam dayanmadan yazır. Çox maraqlıdır. Əsən vətənlər. Bayaqdan deməli cənab Pakonu danışdıqca mən hələ bu gündən qədər canlı efir zamanı bu qədər mesaj almamışam. Telefon susmur. Dayanmadan yazırlar. Əskərləri. O mənim komandarım olub. Və əksəriyyəti burada yazır ki, bu adam onun rüşvət kampaniyasında iştirak eləmirdi deyə. Təmiz adam mıydı deyə bunu gözləri götürmüz yola vermirdilər. Çox maraqlıdır. Demək, Azərbaycan ordusunda ancaq rüşvət alanlara hörmət var, yeri var. Onlara general verirlər. Rüşvət almırsansa, yuxarı ötürmürsənsə deməli, sənin perspektivin yoxdur, gələcəyin yoxdur. Buyurun. Gecə bir gün sakitçilik idi. Gördüm, nəsə, qapı açıldı. Baxdım ki, Qiyas Abbasov gəlib yanıma. Tək gəlib. Amma mən digər vaxtları Qiyas Abbasovu Hikmət Həsənovun yanında görürdüm. Çünki korpus komandirinin mavini idi ona görə. Qiyas Abbasovla biz bir yerdə o Tərtər 700 harbislərin komandiri olub, mən 157-nin. Yəni bir-birimizlə belə də münasibətimiz çox yaxşı olub. Yəni brigada komandiri kimi ondan qabaqlar da. Gecə bir aləmi gecənin gördüm gəldi yanıma, bir də su gətirib.
bir de sigaret. Otlu söhbət elədi ki, baxdım ki, çox belə mənəvi əziyyət çəkir bu insanda. Dedim, Qiyas, sən niyə belə əziyyət çəkirsən da? Belə baxıram, sıxılırsan, sağ ol, su gətiribsə. O dedi ki, Ramin, bu qədər haqsızlıqlar hələ mən görməmişdim, dedi. Qiyas Abbasov dedi. Bəli, şəxsən mən indi açıq efirdə deyirəm. Dedi, bir belə haqsızlıqlar, Ramin, mən görməmişdim. Deyir, damarımda qan donur adamın. Hələ sən deyir, içərdəsən, çox şey görmürsən. Dedim, bəs sən nə yaxşı onun yanında gəlsən də, bəs sən ondan sonra. Deyir, sən inanırsanmı ki, mən bizcə kəlmatkaz eləyəm ki, mən gəlmirəm sənin yanında və ya falan yerdəyəm. Mənim də əlimi qolumu bağlayıb ora tullar, bax. 2 dənə tapanca ilə gəlmişdi. Qurban müəllim, 2 dənə pistolet var üstündə. Dedim, bu 2 dənə tapanca nədir sənin üstündə? Dedim, mənim adım çəkilsə, birini ona atacam, birini də özümə. Qiyas Abbasovun şəxsən dilindən çıxan söhbət eləməzsə. Dedi, əgər mən onun yanında gəzməsəm, onun dediklərini eləməsəm, bəzi işlər var. O dedi ki, mənim də əlim qolumu bağlatır edəcək, bu da vətən xainidir. Dedi, sənin xəbərin yoxdur, Poladın adı hallanır. Xəbərin varım, dedi Ramin. Mən də xəbərim yoxdur. Dedi, mən nə danışsan sən, həqqi deyilsən sən ona. Hə, dedi, sənin xəbəri, dedi, Poladın adı hallanır ki, Polad belə, ora-bura, qulağım eşdi ki, onun adı hallanır. Arkadaşlar, Pərviz Pirməmmədov ona görə gətirmişlər, onu cəza vermişlər ki, Poladın adını denə.